Dəyərli izləyicilərimiz, sizlərə elə bir gözəl mənzili təqdim edirəm ki, bu mənzil satışda çox qalmayacaq. Qiyməti də bəri başdan qeyd edirəm ki, 75.500 manata real alıcılarla da qiymətdə razılaşmaq olacaq. Təqdim etdiyim mənzil Qurtuluş 93 yaşayış kompleksi, Masazır qəsəbəsi, Abşeron rayonu, Qurtuluş 93 yaşayış kompleksində məktəbə yaxın binaların birində 6 mərtəbəli tam yaşayışlı Kupçalı binanın 3-cü mərtəbəsində sizlərə belə bir gözəl, deməli 52 kvadrat metr sahəsi olan tam əşyalı və səliqəli təmirli mənzili təqdim edirəm. Mənzilimizin qiymətini qeyd etdiyim 75.500 manatdır. Real alıcılarla qiymətdə razılaşmaq təbii ki olacaq. Mərtəbəsi idealdır, təmiri idealdır, səliqəli mənzildir. Alıb kirayə vermək istəyənlər üçün də əla bir təklifdir. Elektronikası yoxdur. Yəni elektronika alıb evə qoyandan sonra rahat bir 400 manat civarında bu evi kirayə vermək olar. Mətbəx də iki koridordadır. İki otağa düzəlmə evlərdə olduğu kimi arkodur. Burada da yerləşir mənzilimizin geniş bir yataq otağı. Nağd şəkildə satılır, real alıcılarla yəqin ki endirim olacaq. Sağ olun, salamat qalın.